İlham Əliyev büdcədən oğurladığı 700 milyon dollar və İlham Əliyev günləri Azərbaycan xalqına hesabat verməməyi bir daha onu göstərir ki, ailə həqiqətən də oğrudur, ailə həqiqətən də talançıdır, ailə Azərbaycan xalqını saymır və mən də buradan üzümü Kamran Əliyevə tutub bildirmək istəyirəm ki, hünərin çatırsa Kamran Əliyev günahsız insanları deyil, İlham Əliyevi həbs elə. Təbii ki, sənin ona cürətin çatmaz, sən qorxaqsan, Əli Nağıyev kimi qorxaqsınız ikiniz də. Bilə-bilə ki, İlham Əliyev oğrudur, talançıdır, hələ də o öz vəzifəsindədir. Çünki sizi də o vəzifəyə təyin edib. Siz bir qrup, belə deyim də, ünsürlərsiniz. Azərbaycan xalqının düşmənlərisiniz. Siz ona görə düşmənsiniz ki, Azərbaycan xalqının sərvətini Avropaya, Amerikaya, Kanadaya daşıyan bir sürü əclaflarsınız. Amma qazilərimizi polis bölmələrində döydürtdürürsünüz. Sizin axırınıza çox az qalıb. Özünüz də bunu bilirsiniz. İnşallah biz gəlib Azərbaycanda demokratiya quranda bax sizin qalınıza hazır özümüz soxacaq. Ona görə soxacaq ki, gör ki olsun bütün diktatorlar və diktator rejiminə ki, xalqı, sadə xalqı əzmək olmaz. Sadə xalqın körpələrini, kasıbların qan pulunu yemək olmaz. Ay bir şərəflər. Tüpürüm sizin sifətinizə. Puh.